dalğadan qorxmaz. Qar dənəsi görməyən bənzərsizliyini anlamaz. Atalığın alı böyüyənlər tənhalıq nədir bilməz. Sevib sevənlər həsrət çəkməz. Ya da denizi görmeyen onu elə böyüdər ki, olduğundan daha nəhəng, olduğundan daha dərin, dalğasından elə qorxar ki, uşaqlar kölgəsindən, bir xəstə qarğa səsindən qorxduğu kimi. Anasının diqqətini çəkmək üçün çırpınar, otağın bir küncünə sığınar. Zirvələri fəth etsə də, içindəki qorxaq uşaqda əsir qalar. Bəzən də qaranlıqlara qurşanar. Ya da elə sevirsən ki, ürəyin qəfəsinə sığmır, yanındadır nəfəsini hiss edirsən, sarılırsan, gözlərinin içinə baxırsan, orada böyük bir boşluq. Sən varsan amma yoxsan, öz sevgində tək qalırsan. Qar dənəsi dənəsi isə bənzərsiz bir möcüzədir.